Salam, Mehmet Marslar. Diktörçe mövzusunun ikinci dərsindəyik və bu dərsə çevrə ilə başlayırıq. Çevrənin disturu budur. 2 vurulsun A üstə gəl B. AB məsələn 5 verilir. BC 3 verilir. Çevrəsini tanımaq üçün 2-ni vururuq 1 üstə gəl 3-ə. Da bərabərdə 2 vurulsun 8 16 verir. Dikdörtgen alanı, yəni ki sahəsi. Sahəsini tanımaq üçün A vurulsun B. Bu düsturdan istifadə edirik. AB məsələn burada 8 verilib. DA 6-dır. Sahəsini tanımaq üçün 8-i vururuq 6-ya. Bu da 48. Sahəni tapırıq. İkinci bir yolda var. 1 bölü 2 vurulsun y'nin kvadratı vur sinus alfa. Y bildiğiniz kimi kök altında a kvadrat üstə gəl b kvadratdır. Y'nin kvadratı olacaq a kvadrat üstə gəl b kvadrat. Bu da bərabərdir. 6'ın kvadratı 36 üstə gəl. 8'in kvadratı 64 bərabərdir 100'ə. Biz de burada ABC'den sahəsini və sinus alfanı soruşur. Burada disturda gördüyünüz kimi verilir. 1 bölü 2 vurulsun, y kvadrat vurulsun, sinus alfa. Sahəsi 48'dir. Y kvadrat 100'dür. Yazırıq 1 bölü 2 vurulsun, 100 vur. Sinus alfa bərabərdir 48'ə. 100 bölünsün 2, 50'dir. 50 vur sinus alfa bərabərdir 48'ə. Ve sinus alfa beraber olacak 96 bölünsün 100'e. Ve hemşe bu distorsiyon ifade edende sinus alfanı 96 bölünsün 100 veya 48 bölünsün 50 kimi yazmalıyıq. Mesela AB verilseydi 4, DA verilseydi 3, sahesi 4 vurulsun 3, 12'dir. Kendisi disturdan istifadə edək, digər disturdan. Yenə də 12-yə versək. 1 bölü 2 vurulsun. Y-nin kvadratı 4-ün kvadratı üstə gəl 3-ün kvadratı 16 üstə gəl 9 25 1 bölü 2 vurulsun 25 vur sinus alfa 96 bölü 100 bu da bərabər olacaq 12 25 ilə 100 İxtisar gedir. Burada qaldı 4. 2 vurulsun 4. 8-dir. 96 bölünsün 8. Cavab 12-dir. Sinus alfa həmişə 96 bölü 100 verməlidir. 96 bölü 100-dür. Bu disturdan istifadə edəndə və həqiqətən də yoxlayanda cavab düz çıxır. Hörmətli maraqlılar, növbəti videoda bu mövzuya aid misallar həll edəcək. Növbəti videoda görüşərik. Hələlik.